Azərbaycanın birinci vitse-prezidenti Heydərəliyev fondunun prezidenti Mehrbanəliyeva Mərdəkən qəsəbəsində Süleyman Rüstəm adına Xarici dillər təməyli gimnaziyanın açılışında iştirak etdi. Prezidentin köməkçisi Anar Ələkbəbov məlumat verdi ki, 1960-cı ildən fəaliyyət göstərən gimnaziyanın ərazisindəki məktəb və yataqxana binaları istismara yararsız vəziyyətdə olduğundan sökülüb. Onun yerində Heydər Əliyev fondunun təşəbbüsü ilə gimnaziyanın yeni binası tikilib. Xarici dillər təmayilli gimnaziya 1029 şagird yerlikdir. Məktəb binasında sinif otaqları, laboratoriya otaqları, informatika sinifi, hərbi hazırlıq otağı, kitabxana, yeməkxana yaradılıb. Kompleksin həyətində yerləşən Laçın məktəbinin binası yataxana korpusu da yenidən inşa edilib. 216 şagird yerlik Laçın rayonu 32 nömrəli tam orta məktəbində 12 sinif otağı, akt və qapalı idman zalları da fəaliyyət göstərir. Eyni zamanda açıq havada futbol və idma meydançası yaradılıb. Ərazidəki yataxana korpusu 185 yerlikdir. 3 mərtəbəli yataxana binası zəruri mebel və avadanlıqlarla təchiz edilib. 1-ci vitse prezident Mehriban Əliyeva Şüvəlan qəsəbəsində istifadəyə verilən 12 saylı xüsusi internat məktəbinin yeni inşa edilən yataqxana korpusu ilə də tanış oldu. 1972-ci ildən fəaliyyət göstərən 12 saylı xüsusi internat məktəbində dayaq hərəkət pozğunluğu olan sağlamlıq imkanları məhdud 6-14 yaş həddində 120 şagird təhsil alır. Tədris korpusunun daxilində yerləşən yataqxana Heydər Əliyev fondu tərəfindən təmir olunaraq tədris otaqlarına uyğunlaşdırılıb və müəssisənin ərazisində yeni yataqxana korpusu inşa edilir dəlib. Yeni yataxana korpusu 3 mərtəbəli olmaqla 128 nəfərlikdir. Korpusda yeməkxalı, mətbəx sahəsi, tibb otağı, istirahət zonası, kitabxana, asuda vaxtın təşkili otaqları yaradılıb. Heydər Əliyev fondunun 2014-cü ildən reallaşdırdığı məktəbə qədər təhsil müəssisələrinin inkişafı proqramı bu sahədə mövcud problemlərin həllinə yönəlib. Proqram çərçivəsində təmirə ehtiyacı olan bağçaların yenidən qurulması və yeni bağçaların inşası həyata keçirilməkdədir. Xəzər rayonu Buzovna qəsəbəsində yenidən qurulan 229 saylı uşaq bağçası da artıq istifadəyə hazırdır. Heydər Əliyev fondunun təşəbbüsü ilə yenidən qurulan bu məktəbə qədər təhsil müəssisəsi fərdi yaşayış evi kimi inşə olunan uşaq bağçasına uyğunlaşdırılmış Bu binada 1957-ci ildən fəaliyyət göstərib. 1937-ci ildə inşa olunan bina qəzalı vəziyyətdə olduğundan sökülərək yerində yeni bağça binası inşa edilib. Yeni inşa olunan məktəbə qədər təhsil müəssisəsində oyun və yataq otaqları, idman, musiqi və rəsm zalları, yeməkxana, tibb otağı və digər texniki otaqlar yaradılıb. Bağça zəruri avadanlıqlarla təchiz edilib. Uşaqların asidə vaxtının səmərəli təşkili məqsədi ilə açıq havada oyun meydançası da yaradılıb. Məktəbə qədər təhsil ocaqlarında yaradılan şərait orada uşaqların aldıqları tərbiyənin keyfiyyəti onların gələcək inkişafında böyük rol oynayır.